o mənfiləri dəyişsəz, biz məhfumunu xilas eləmiş olmazsınız. Qarşımızdakı insan özü bunu istəməlidir. Gözlərinizdə nəyə gizlədirsiniz? Çox şey. Daxilinizi bəs alovlandıran nədir? Bu da mənə qalsın. Bir daha seçim etsəydiniz, yenə o olardı. Olardı. Olmazdı. Qarşınızda görmək istəmədiyiniz insana əyləşib. O mənəm. Mənə nə sözünüz var? Təşəkkür edirəm. O zaman mən də sənə təşəkkür edirəm. Ürəyinizi yenidən alovlandırmaq üçün nə lazımdır? Eşq gərək, sevgi gərək. Sevəcəksiniz və seviləcəksiniz hər zaman.